Bir ildir ki fəaliyyət göstərən İlisu Milli Parkına giriş pullu olub. Ramramay şəlaləsi də parkın ərazisində olduğundan turistlər onu görə bilmək üçün 2 manat ödəməli olacaqlar. Böyük Qafqazın cənub yamaclarına sığınan Milli Parkın ərazisində bir çox tarixi, həmçinin təbiət abidələri mövcuddur. Onlardan da biri hündürlüyü 76 metrdən çox olan Ramramay şəlaləsidir. Bununla yanaşı ərazidə müalicəvi hamamlar, eləcə də mamırlı şəlalə fəaliyyət göstərir. İlisu Milli Parkının yeni konsepsiyasına uyğun olaraq ilk mərhələdə 4 istiqamətdə turizm marşrutları müəyyən olunub. Bunlar Hamamdərə, Cinliqala, Ulubaş və Ramramay şəlaləsidir. Birinci dəfədir bura gəlmişik. Möhtəşəmdir, gözəldir, təmizdir. Eşitdiyimizə də görə dünəndən giriş pullu təbliğ olunub. Olub müəyyən səbəblər var, yağın ki ona görə. Amma ki, təhlükəsizlik tədbirləri də görülsə daha yaxşı olar. Mənə görə buranın pullu olmağı o qədər də yaxşı deyil. Çünki böyük ailələr var bura gələn. Elə biz özümüz qonşularla yığışım gəlmişik. Həmişə gedirik hər ili. Təbiətin hər hansı bir yerinə gedirik istirahət üçün. Və buranın da pullu olmağı bizə sərf eləmir. Çünki o qədər cəmaat var, yəni imkanı çatmayanlar var. Gəlir buranı görmək istəyirlər. Gəldim və giriş ödənişli idi, biletlə giriş qəbuldur və 18 yaşdan yuxarılar bilet əldə edir. Pul ödəməyinə dəyərdir? Bəli, əlbəttə. Yəni çox bir məbləğ də deyil, kifayətdir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi yanında bioloji müxtəlifliyin qorunması xidmətindən isə bildirildi ki, Ramramay şəlaləsi İlisu Milli Parkının turizm və rekreasiya zonasına daxildir və bütün milli parklarda olduğu kimi burada giriş bilet satışı sistemi vasitəsilə tənzimlənir. Qərara əsasən milli parklara giriş haqqı hər bir ziyarətçi üçün 2 manat. Avtonəqliyyat vasitələrinin dayanacaqla təmin edilməsinə görə isə 1 saat üçün 50 qəpik, gündəlik 5 manat müəyyən edilib. Tətbiq olunan ödəniş isə xüsusi mühafizə olunan təbiət ərazilərinin qorunmasına, müxtəlifliyin mühafizəsinə, ekoturizm infrastrukturunun inkişafına və turizm marşrutlarının saxlanılmasına yönəldilir. Rasim İslamov, Bəxtiyar Atayev, Aysən Ələkbərova, İTV Xəbər, Qax.